Sabahınız xeyir olsun qızlar. Mən birazdan hazırlaşıb gedəcəm Zara'dan aldığım o sport dəstini qaytarmağa ya da ki dəyişməyə, bilmirəm, orada qərar verərəm. Səhərüz mənə bir kokteyl hazırladım. Artıq yaya doğru gedirik. Günəşə çıxdıqda mütləq SPF-dən istifadə edirəm. Və bir də bu bədən spreyi çox xoşuma gəlir. Geçən bir iyi var Eyvandan, bunu istifadə edirəm. Deyirəm ki, həqiqətən komediyayam da mən. Hə, sırqamın dirini taxmışam, dirini yox. İndi təzən çıxıram evə, sırqanın tayını götürüm. Aynə, taksini də gözlədirəm bayaqda. Dün əlləri çox sırqa taxmışdım, bu qulağım ağrıyır. Neysə. Yaxşı ki, yolda görməmişəm, evet. Bir qulağımda sırqalar, birində yox. Ну что, где нужно? Найди кому. Девушка, это можно будет помочь? Можно я вас на минутку? Ты берешь это? Тебе нужно на пять. Ну принесли мне уже. Я ничего не хочу, это мой разум. Şalvarın 38-ini geyindim. Mənə biraz dar gəldi. 39-u da geyinirəm. Yekədir. Konkret tökülür əlimdən. Model olaraq bəyəndim, amma çox boşdur. Mən ümumiyyətlə ağ rəng özümü doğrudan çox yaraşdırıram. Əvvəllər mən həmişə belə ağ koftalar, alırdım. Hətta hamısı da durur. Bir gün vaxt edib onları çəkib göstərərəm. Hətta belə qolları qızıl gül olan modellər falan. Çox da ağ koftalarım. Bunu da keçən səfər görmüşdüm. Gözümdə qaldı, indi istəyirəm bunu alım. Belə ağ dəst almışdım, sport. Bunu gətirib qaytarım, çünki çox bildirir. Əvəzinə də elə bunu gətirərəm. Да, там тоже блестяшка, да, висит? Да.
istedim. Terasta oturma, o da bağlıdır. Gedirəm başka yerde oturmağa. Açıq havada istəyirəm, kızlar. Belə ürəyim sıxıldı. Yaz yağışı deyilir. Necə gözəl, isti havada. Hiç bilmirəm gedəcəyim yerdə yer olacaq mı? Basırıqdır hər yer. Adam dəhşət çoxdur, bugün bazar günüdür deyə. Həm də bu formulaya görə hamı küçədə. Vallahi heç bizim illəti görmürəm, ancaq xaricilərdə, əcnəbilər. Bilmirəm yağışın yağdığını, üstü necə sübut edeyim telefonumu. Telefonumun üstüne tökülür, ondan göstərə bilərəm. Pintideyim. Burada bir güzel kupalikler var. En çok bunu beğendim. Material olarak, ne, model olarak bu. Sen bir buna bakın. Of, çok güzeldi. Daha sonra böyle göstereyim tahmini bakın. Ama çok güzel görsenler zakarlı bedende. Bunlar ise alemde de. Wow. Kıymetler ortada. Yani biraz kimlerese göre olabilirsin ki baha olsun ama keyfiyyatına göre yakin ki görürsünüz de onu vermek olar, o pulu vermeye değer. Ha, bu böyle. Ne desin? Ben benim oynamak videomu dövüm. Böyle oynuyordu ya, bap onu dövüm. Harada görüm? Saçırda. Geçen öpüm. Onu başka yere döndürüm. Yaşı yaşı. Necə sen darıxmışsan mamacım? Hayır. Çok darıxmışsan? Hayır. 3 gün kaldın orada. Yok, 10 gün. 10 gün kalmamışsan, 3 gün kal. Sabahınız xeyir olsun kızlar. İndi sizlere bir şey göstereceğim. Bugün yuxudan durandan bu haldayım. Çok kekimiyim, çok. Evde de ne kadar göreceğim işler var, başımı itirmişim, bilmirəm neden başlayayım. Ali, hop! Dünənləri getdim kafede bir tort sipariş etdim, onun yarısı qaldı, yiyə bilmədim, tutdu məni. Və həmişə mən belə qalanda, mən onu evə gətirirəm. Çox gözəldi. Mən onu həmişə evə gətirirəm və belə də yəni, utanmıram, gətirirəm. Qiyməti də heç də ucuz deyildi, 8-9 manatdır. Əlim gəlmir, qoyum, utanmıram yəni, hələ şeydən. İndi, yeni aldıqlarımı göstərəcəm. Çoxlu qarışıq əşyalar var burada.
Köyde Zara'dan başlamak istedim. Zara'dan özümün böyle bir dəst aldım. Bunun iki rəngi var idi, bir ağ, bir qara. Material olarak çok keyfiyyətlidir. Əsas odur ki, bu material diftiklənmir. Xüsusən də ona göre bunu götürdüm. Çünkü bəzən belə makaronka materiallar, baxırsan ki, indi birini göstereceğim size. Yəqin ki, səsim də düşür. Ha, indi biz birini göstereceğim sizlere. O materialı çok da belə yaxşı deyil. İlişan materialı olur, ama bu belə deyil. Mənim bir ətək. Yarığı var mı, yox mu? Ha, yoxdur, yarığı yoxdur. Belə ətək ölçü olaraq S 49 manata və üstü. Bunun üstü isə M-dir. S-i çox dar oldu, hətta girmədi əynimə. 39 manata da üstüdür, belə markası. Bunları fərqli-fərqli geyimlərlə də kombin eləmək olar. Məsələn, bu topu adi cin şalvarla da geymək olar. Bu ətəyi qara bir kofta ilə üzərindən bir şortla da geymək olar. Yəni, fərqli-fərqli kombinlər eləmək olar bunlara. Sonra, bunu çox bəyəndim də. Videoda gördünüz zaten, geymişdim. 55 manata M ölçüdür. S tam olarak əynimə oturdu yuxarı hissədə. Amma aşağı hissəsi belə kupanik kimi tam bağlanmadı, olmadı, dar oldu. Yaxşı ki M-i götürdüm. Niyə? Çünki yəni kökəlmə fikrim var deyə ona görə M-i götürdüm və bunu da yəni həm ətəklə geyinmək olar, həm cins şalvarlarla, adi qara şalvarla belə. Çox çox sevirəm. Qızlar videoda da desə əlimdə olarkən demişdim. Mən belə ağ koftaları dəhşət sevirəm. Və deməli özümə bir dənə sport dəst aldım. Hansı ki bunun ağ rəngini götürmüşdüm ilk öncə. Sonra apardım, qaytardım. Yəni dəyişdim daha doğrusu. Bu rəngini götürdüm. Rəng olaraq bu nə rəngdir bilmirəm. Talla, tamam. Bilmirəm nə rəng sayılır bu. Belə də yaşılın tünd növü. Hə, bunun qiyməti short tipin qiyməti 29 manat. XS ölçüdür. XS S. Ağ rəngi gərək materialı qalın olsun ki, içliyi bədəni göstərməsin. Tam olaraq göstərdi bədən. Ona görə getdim, dəyişdim. Halbuki ağ mənə çox yaraşmışdı. Amma bu rəng də çox gözəl yaraşdı. Mənim dərimdə biraz zaqarlıq var. Ona görə çox gözəl qalır bu rəng. Və bu da bunun markası. Maykası da XS 25 manat. Zara'dan bunları aldım və özümə bir ağ basanışka istəyirdim almaq. Daha belə qəşəngini axtarırdım. 28 mayın keçidindən almışam. Orada çox gözəl fərqli ayaqqabılar çox olur qızlar. Bir gün oradan çəkiliş eləyəcəm sizlər üçün. Orada bir mağaza var, gözəl ayaqqabılar var orada. Düşür. Wow. Super, super. Çox bəyəndim. Hətta bunun ipi çox uzundur. Belə qədi kitabım. 37 ölçü. Həm 36 geyinirəm, həm də 37 geyinirəm. Tam olaraq, yəni ayağım bilmirəm. 36 da olur yəni ayağıma. Ona görə mən heç sifariş edə bilmirəm. Elə geyim var ki, geyinirəm, XS olur. Elə baxırsan ki, M də əynimə olur. Neysə, bunun belə ipi də çox keyfiyyətdir. Bu hissəsi belə dəmirli düşür. Bu arada bunun qiyməti 55 idi, 50 manata verdilər. Orada isə biri də var idi, onu da çox bəyəndim. Biraz daha fərqli model idi o. Və onun diktabanın daha balacaydı buna nisbətdə. Və o daha rahat idi əslində ayağıma. Nə bilim, bunu götürdüm də ipinə görə. Sonra Pensi'dən kupanik aldım. Çox bəyənərək aldım da, yəni.
sırf bu kupanikin bu hissesine göre götürmüşüm. Ayrı, bunlar ise ayrı ayrı satılır, ders formada yok. Mən, yani orada farklı farklı modeller var idi, yani dersleştirme için. Beləsini götürdüm. Mən ümumiyyətlə uzun bel iç geyimlerini çok sevirəm. O necə deyim, tuman deyirəm, çoxların acığına gəlir. Mən kız qızayıq deyə mən rahat danışıram da. Yəni hər şeydə söz eləməyin. Keyfiyyətlidir, çox ha, həqiqətən. qiymət isə 34 manat. Ölçü isə 40. 40 geyimirəm, amma mənim ölçüm nə bilim 36-dır, 38-dir, arıqlamışam. Belə 40-dır, əynimə dardır. Mən bu 40-ı götürdüm ki, ayol, birdən kökəri beləyərim, heyifdir də. Azından mən bunu illərlə geyinəcəm. Və bunun üstü isə belə, belədir, sport stilindədir. Həmçinin də bunu adi belə pencəyin altına da geçək gedər. İdman zalında da geyinmək olar. Bunun da qiyməti, bu da 40-dır. Aa, bu da 40-dır. Aa, mən bunun 38-ini götürdüm o. Bir dəqiqə. Neyse, mən... Amma bu da əynim oldu. Hə, mən 40-ı da götürdüm ki, birdən kökələrəm. Bu hissi yuxarı hissələrim kökələrdə ətləşər. Sonra o darı... Hə, mən bilim, bunu da apardım, dəyişdim də, doğrudan. Yadımdan çıxıb, geyindim evdə, əynimdə gördüm ki, sıxır məni. Və fikirləşdim ki, biraz da kökəlsəm, geyinə bilməyəcəm də. Ona görə 40-ı götürdüm. Neysə, çox gözəl iç geyimləri var idi. Qızlar, deyəsən, videosunu da çəkmişəm. Həqiqətən çox keyfiyyətlidir. Belə bir tuman götürdüm. Mən ümumiyyətlə belə uzun bel tumanları sevirəm və arxası tam olaraq bağlı. Özümü belə də daha rahat hiss edirəm. 3-4 rəngi var idi. Əgər bu xoşuma gəlsə, əynimdə oturuşu falan, xoşuma gəlsə, ağ və qarasını da götürəcəm. Siz ola bilən ki, doğrudan keyfiyyətlə baxın. Bahar stora girdim. Geçen orada şeyler var, üstü yere. Çok geçen şeyler var bahar storda, kosmetik məhsullar, bakım məhsulları falan. Özümün bir dənə gel götürdüm, gelim bitmişdi. Bu da endirimdəydi. 7.90'a aldım bunu. Avokadonun mango qarışığıdır. Bunun da tərkibində paraben yoxdur. Çalışıram ki, istifadə etdiyim məhsulların tərkibləri təmiz olsun. Xüsusən də paraben olmasın azından. İyi dəhşətdir də, çox gözəldir. Yəni, bunun qablaşması da mənim diqqətimi çəkdi. Elə gözəl qablaşması var. Hə, indi səkiləcək. Fabrikdən etdiyim sifarişlərə. Qara paltarlar üçün gel. 2 ədəd parça maska. Sonra sprey götürdüm. Mineral tərkibli su. Dəniz otlarından hazırlanmış belə bir məhsuldur. Bu da ki nədir? Baxın belə deyim də. Üzümüzü xlorlu suyla yoruq. Düzdür mü? Ay Allah, yazır görəsən videonu. Hə. Üzümüzü xlorlu suyla yoruq. Deyirsiniz ki, dəriyə nə qədər ziyandır. Gün ərzində neçə dəfə istəsəz istifadə edə bilərsiniz. Dəriyə çox xeyri vardır bir sözlə. Görün burada nələr yazılıb. Sadəcə olaraq indi belə çox danışmayayım, təxmini deyəcəm. Deməli idmandan sonra hansı ki üz dərisi tərləyir. Həm onda istifadə etmək lazımdır. Həmçinin kremi çəkməm, üzümüzə krem çəkməmişdən öncə, maska çəkməmişdən öncə də vururuq ki, dərimiz daha da təravətlənsin ki, kremdir və yaxud da ki, maskadır, dəriyə daha da yaxşı təsirini göstərsin. Həmçinin də bunu bilirsiniz nədə istifadə edirlər. Məsəl üçün, dərimizdə bir maska çəkirik, gil maskası. Və bilirsiniz ki, gil maskası tez quruyur. Hə, tez quruyur və elə də quru halda da saxlamaq olmaz dəridə. Həm o daşlaşır, ağırlaşır, üzünü salladır elə də. Ondan da əlavə, yəni çəkirik maska ki, quruyur, maska ki, üzdə quruyanda tez məcburuq bunu yumağa, amma elə də dəridə işini görə bilmir maska. Çünki üzümüzdə tez onu çıxardırıq.
Ona göre qurumasın diye bu spreydən istifadə etmek lazımdır. Həmçinin də üzümüzə yağlar çəkdikdədir. Biri var idi, şeydən almışdım, qazelidən almışdım. Ondan da istifadə edirdim. Hətta özünüz də evdə hazırlaya bilərsiniz. Xiyar suyu olsun, limon suyu olsun, qızıl gül suyu olsun. Hə, bu da ağ və rəngli, açıq rəngli paltarlar üçün yuyucu toz. Və bir də rəngli paltarlar üçün, daha tünd rəngli paltarlar üçün belə bir yuyucu toz aldım. Bunlardır qızlar. Etdiyim alışveriş bu qədər. Bunları artıq geyinən deyiləm. Çünki görmüşsünüz, mağazada çəkmişdim. Görmüşdü zəynimdə. Və indi harasa gedərəmsə, geyinərəm. Kombinlər falan. Bu basanışqamla. Belə də göstərəcəm əlbəttə. Mübarəkdir. Sizlərə də düşən qəşək-qəşək sözlər yazmağınızdır.